29 oktyabr 1923-cü ilə qədər sürən danışıqlardan sonra Cümhuriyyətin yaranması və Ankaranın paytaxt olması bütün dünyaya elan edildi. Bu əlamətlər gündə Türkiyə Cumhuriyetini quran milli mübariz qəhrəmanlarını başda öndər Qazi Mustafa Kemal Atatürk olmaqla hörmət və rəhmətlə xatırlayırıq. Türkiyə hər zaman Azərbaycana arxa dayaq olub. Bu əsrin əvvəlində də belə idi, son günlərin vətən müharibəsində də belədir.